uşaq vaxtlarından idmana sevgisi var idi. Atası idmanın güləş növünə istiqamətləndirməyə çalışsa da, daha çox boksu sevirdi Xalettin Cəlilov. Çox saylı nailiyyətlər də əldə etmişdi. Vətən müharibəsi şəhidi. 2019-cu ildə Aqstafa rayonunda ilin idmançısı Fəxri adına da layiq görülmüşdü. Gənclər arasında kung-fu, sando üzrə beynəlxalq yarışların, kickboxing üzrə dünya birinciliyinin qalibi və mükafatçısı olub. Türkiyə dünya çempionatına gedəndə bizə deməmişdi. Nənəsinə deyib ki, nənə, mən gedirəm Türkiyə yarışa. Əgər mənim rəqibim erməni olsa, biri var bu qondarma sözdür, biri var həqiqətən nənəsinə deyib ki, əgər mənim rəqibim erməni olsa, mən ona uzası olsam, məni gözləməyin, mən geri qayıtmayacam. O da çox şükür ki, getdi 11 rəqibinə qalib gəldi, dünya birincisi oldu. Elə ordu sıralarına da düşmən üzərində qələbə qazanmaq üçün yollanır. Xalettin xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Vətən müharibəsi də həqiqi hərbi xidmət dövrünə təsadüf edir. Boksçunun yumruğu dəmir yumruğa çevrilib düşmənin başını əzir. Haqq savaşının ilk günlərindən Xalettin Cəlilov öz kəşfiyyat qrupu ilə Murovdağ istiqamətində xüsusi döyüş tapşırığını yerinə yetirir. Düşmənin xeyli canlı qüvvəsini məhv edir. Cəsurluğuna görə döyüş yoldaşları arasında Murov Qartalı adını qazanır. Döyüşdə veriblər ona Murov Qartalı, çünki onlar elə bil ki, düşmən arxasındaydılar da. Onlar yaşmaydı, yaşmadaydı Xalettin. Orada o qədər cəsurluq göstərirmiş ki, onun komandiri, komandir mi bilmirəm, gizir mi, kimsə yaralanıb deyir, dərədən düşübdü, Xalidin onu gedib çıxardıb deyiblər ki, getmə Cəllob, getmə, düşmə, çıxa bilməyəcəksən, heç kimə qulaq asmayıb, düşüb onu çıxardıbdı. Tam könüllü şəkildə bilə-bilə ki, gedib şəhid olub, yəni geri qaydası deyil, o həmən döyüşə könüllü şəkildə gedib və şəhid olubdu. Yəni o bilə-bilə ki, gedib canlı vətənə fəda eləyəcək, qardaşım gözünü qırpmadan könüllü şəkildə gedib. Mən onunla fəxr eləyirəm, çox, çox xoşbəxtəm, çox sevinirəm ki, mənim elə bir qardaşım var. Sentyabrın 30-unda döyüş tapşırığını yerinə yetirib qayıdan zaman komandanın yaxınlığına minamyot düşür. Xalettin Cəlilov və bir neçə silahdaşı şəhidlik zirvəsinə ucalır. Onun qəhrəmanlığı və şücaəti ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda Kəlbəcərin azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif olunub. Alməmməd Nəbiyev, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər.